Hüquq müdafiəçisi Oqtay Gülalıyevin oğlu Təbriz Gülalıyev mayın 25-də axşam yol nəqliyyat qəzasına düşüb. Xəbər zamanı Turan agentliyinə istinadən xəbər verir ki, o avtomobilin sükan arxasında olub və qarşıdan gələn avtomobillə toqquşub. Qarşıdan gələn avtomobil məhdudlaşdırıcı xətti keçdi və biz toqquşduq, Gülalıyev bildirib. Məlumata görə, onun burnu sınıb, kəllə beyin xəsarəti alıb. Həkimin sözlərinə görə, başın sol tərəfində şişkinlik müşahidə olunur, diz nahiyyəsi zədələnib, vəziyyəti orta ağırdır. Təbriz Gülalıyev təbibin yardımı ilə saat 22:20-yə yaxın Bakı Sağlamlıq Mərkəzinə gətirilib. Xatırladaq ki, Təbrizin atası Oqtay Gülalıyev 2019-cu ilin oktyabrın 29-unda 90PZ543 dövlət nömrə nişanlı Hyundai markalı avtomobillə vurulub. Vəziyyəti ağırlaşdığından ambulans təyyarəsi ilə Türkiyəyə göndərilib. Aldığı kəllə beyin travması nəticəsində koma vəziyyətində olan hüquq müdafiəçisinin müalicəsinə Heydər Əliyev fondu 2019-cu il noyabrın 4-dən etibarən zəruri dəstək göstərir. Hüquq müdafiəçisinin səhhətində irəliləyiş var.